Salam Qənimət bəy, hər vaxtınız xeyr olsun, hörmətli izləyicilər. Bəli, həqiqətən də bugün bütün dünyanın diqqəti Ukraynanın başlattığı əks hücum əməliyyatındadır. Bu döyüşlər əvvəlki döyüşlərə bənzəməz. Hələ rəsmən 6 aydan artıqdır ki, həm Ukrayna tərəfi, həm Rusiya tərəfi bu əks hücuma hazırlaşır. Ötən ilin sonlarında Ukraynanın Baş qərargahının rəisi Zalujni beynəlxalq ictimaiyyətə müraciət etmişdi ki, biz ciddi bir əks hücum hazırlamaq niyyətindəyik, amma onun üçün bizə bu silahlar, bu sursatlar lazımdır, deyə böyük bir məqalə yazmışdı. Ondan sonra beynəlxalq birlik uzun müddət Ukraynanı həmin silah sursatla və Ukrayna hərbçilərini təlimlə təmin etdilər və bütün bunun hamısı baş verdi Rusiyanın gözləri qarşısında. Yəni, Rusiyada bütün gücü ilə bu gözlənilən əks hücuma hazırlaşdı. Ona görə də bugün artıq gözlənilməzlik faktoru yoxdur. Hər iki tərəf 6 ay ərzində əlindən gələnin ən yaxşısını eləməyə çalışıb ki, bu döyüşə hazırlıqlı gəlsinlər. Bax, birinci bu səbəbdən bu döyüş bütün əvvəlki döyüşlərə bənzəməz. İkincisi, bu əks hücumda Ukrayna qarşısına çox iddialı vəzifələr qoyub. Və əgər Ukrayna planlaşdırdığını həyata keçirə bilsə, bu əks hücum nəticəsində ən azı Rusiyanın Ukrayna ərazisindəki həmin o işğal zonasını, ordusunu yerləşdirdiyi işğal olunmuş əraziləri ikiyə bölsə və Azov dənizinə çıxsa, bu da mümkündür, deməli, Xersonun və Donetskin müəyyən əyalətlərini azad etməklə Melitopol, Berdyanski, Mariupol şəhərlərinin azad edilməsi ilə Azov dənizinə çıxsa, o zaman nə baş verəcək? Rusiyanın Ukrayna ərazisindəki hərbi hissələri ikiyə bölünəcək və Kırıma quru yolu demək olar ki, bağlanacaq. Çünki həmin bu əməliyyatı istədiyi kimi həyata keçirə bilsə Ukrayna, ondan sonra Kerç körpüsünü, deməli Kırım körpüsünü vurub dağıtmaq onlar üçün çətin olmayacaq. Beləliklə, Kırımda yerləşən böyük hərbi birliklər və o cümlədən milyonlarla əhali faktiki, operativ mühasirə vəziyyətinə düşəcək. Və ondan sonra Rusiyanın çox çətin olacaq Kırımı müdafiə etməsi. Və istər-istəməz əhali də oradan köçməyə başlayacaq və Rusiyanın özünün daxilində ciddi bir demoralizasiya yaranacaq. Və bu baxımdan savaşın taleyi bütövlükdə həll olunmuş olacaq. Yəni, Ukrayna qarşısına elə bir ambisiyalı bir plan qoyub ki, yəni bu hansısa bir şəhəri azad eləmək məsələsi deyil. Məsələn, Xerson vilayət mərkəzidir. Onun Ukrayna tərəfindən azad edilməsi çox önəmliydi, amma əsaslı dönüş yaratmırdı bu savaşda. Yaxud Xarkovun üçdə biri işğal altında idi vilayətin. Onu azad etmək Ukrayna üçün çox önəmliydi. Amma o da o əsaslı döyünüşü yaratmırdı savaşda. Bu il yarımlıq savaşda demək olar ki, müharibənin taleyini həll eləyəcək döyüşlər bax bu qarşıdakı 1-2 ayın ərzində baş verəcək. Bu 1-2 ayın ərzində əgər Ukrayna ilkin planlarını həyata keçirə bilsə, həqiqətən də Azov dənizinə çıxaraq Rusiyanın işğal zonasını ikiyə bölə bilsə, o zaman əlbəttə ki, artıq belə deyək ki, müharibənin taleyi əsaslı şəkildə həll olunmuş olacaq, zaman məsələsi çıxacaq ortalığa. Rusiyanın daxilində çatışmalar artacaq, demoralizasiya artacaq, qarşı durma artacaq, orduda müharibə ovqatı aşağı düşəcək, savaşmaq ovqatı aşağı düşəcək və o geri sayım müddəti başlayacaq. Ondan sonra Rusiyanın bu savaşda toparlanması çox çətin olar. Yox, əgər Rusiya bu hücumların əhəmiyyətli şəkildə qarşısını ala bilsə, yəni demirəm ki, Rusiya özü əks hücum eləyib haransa tutsa, sadəcə bu hücumlarda Ukraynanın qarşısına qoyduğu məqsədlərə çatmağa imkan verməsə, məsələn, Kırıma o quru yolunu əlində saxlaya bilsə, hətta hansısa bir ərazilər Ukrayna tərəfindən azad olunsa da, amma Kırımla Donbas arasındakı o quru yolu yenə də Rusiyanın əlində qalsa, onda nə olacaq? Onda savaş uzanmış olacaq. Yəni, onsuz da bugünkü beynəlxalq konyuktura, qüvvələr nisbəti, tərəflərin hazırlıqları Rusiyaya qələbə şansı verir. Bunu açıq ifadə edə bilərik biz. Bütün hər tərəfli analizlər göstərir ki, Rusiyanın bu savaşda qalib olma variantı demək olar ki, yoxdur.
Amma hansı variant var və indi o nəyin taleyi həll olunur? Bu müharibə Ukraynanın qələbəsi ilə, yəni Ukraynanın qələbəsi o demək deyil ki, Moskvaya bayraq sancacaqlar. Ukraynanın qələbəsi o deməkdir ki, 1991-ci ildə Ukrayna müstəqilliyini elan eləyəndə hansı ərazi ilə dünya onu tanıyıbsa, yəni Kırım yarımadası qarışıq, Ukrayna öz torpaqlarına sahib çıxırsa, bu Ukraynanın qələbəsidir. Bu yolla başa çatır müharibə, yaxud da uzanır müharibə. Bax, bu indi iki alternativin taleyi həll olunur. Ona görə də bütün dünyanın diqqəti buradadır. Ukrayna da bütün gücünü səfərbər eləyib bu əks hücum üçün. Rusiya da bütün ən döyüş qabiliyyətli hərbi hissələrini hal-hazırda Zaporojye vilayətində Ukraynanın əsas hücumunun olduğu ola biləcəyi ehtimal olunan ərazilərə yerləşdirib. Demək olar ki, Rusiyanın hətta sakit okean donanmasından gətirdiyi dəniz piyadaları Rusiya ordusunda nisbətən ən döyüş qabiliyyətli hərbi hissələrdir. Desant qüvvələri, xüsusi təyinatlılar, yəni Rusiya elitasında, hərbi elitasında nə qalıbsa, hamısı bu müdafiəyə səfərbər olunub. Çünki onlar da başa düşürlər ki, bu savaşı uduzacaqları təqdirdə sonra vəziyyəti dəyişmək demək olar ki, mümkün olmayacaq. Bunu mən ona görə danışdım ki, bizim hörmətli izləyicilər fərqində olsunlar ki, bu il yarımlıq savaşın, müharibənin hansı növbəti bir epizodu deyil bu. Yəni bu Severodonetsk uğrunda müharibə deyil, Xerson uğrunda müharibə deyil, Xarkov uğrunda müharibə deyil. Burada savaşın taleyi həll olunur. İndi isə qısaca nəzər salaq ki, ilk günlərin nəticəsi nədən ibarətdir? Bir neçə gündür artıq Ukraynanın əks hücumu başlayıb. Əvvəlcə dəqiqləşdirək ki, Ukrayna bu əks hücum üçün səfərbər etdiyi, hazırladığı hərbi hissələrin hələ hamısını döyüşə salmayıb. Hələ bir neçə briqada ilə faktiki kəşfiyyat döyüşləri gedir. Yəni, ən müxtəlif istiqamətlərdən, bu günə olan məlumat 5 istiqamətdən hücum eləyiblər Rusiyaya mövqelərinə. Birincisi, ona nail olmaq istəyirlər ki, günü bu günə qədər də Rusiya komandanlığı bilməsin ki, ən əsas hücum haradan olacaq. Deməli, 5 istiqamətdən hücum eləyirlər hal-hazırda. Hər biri əsas istiqamət ola bilər. Amma bunu ona görə eləyirlər ki, Rusiya komandanlığı dəqiq bilməsin ki, ən böyük hücum haradan olacaq. Deməli, birincisi bu vəzifəni həyata keçirdir Ukrayna ordusu hal-hazırda müxtəlif istiqamətlərdən hücum eləməklə. İkincisi, Ukrayna ordusu bu kəşfiyyat hücumları ilə Rusiyanın müdafiəsinin faktiki bütün xəritəsini ələ keçirmiş olur. Bilirsiniz, indi Ukraynanın kəşfiyyatı çox güclüdür, ona müttəfiqləri kosmik kəşfiyyat imkanı da tanıyırlar. Rusiyanın əsas bazaları haradadır, ehtiyatları haradadır, onların hamısı barədə Ukraynanın məlumatı var. Amma Ruslar da uzun müddətdir hazırlaşıblar, xüsusilə də yeraltı blindajlar şəbəkəsi düzəldiblər, çoxlu səngərlər şəbəkəsi düzəldiblər. Bütün mövqelərin hamısı Ukraynaya aydın deyil. Ona görə də Ukrayna sanki bir neçə briqada ilə hücum eləyir. Rusiya ordusu artilleriya ilə, demək yaylım ataşı sistemləri ilə, bütün başqa vasitələrlə o hücumun qarşısını almağa çalışır və nəticədə özünü üzə çıxarmış olur. Yəni Ukraynanın o müttəfiqləri kosmik kəşfiyyatla baxırlar ki, dəqiq məsələn, hansı ərazilərdə nə qədər yaylım atəşi sistemləri var, artilleriya qurğuları harada yerləşdirilib, zirehli texnika qüvvələri harada gizlədilib. Bütün bunların hamısı üzə çıxır. Üzə çıxan kimi Ukrayna həmin o dəqiq silahlarla üzə çıxmış hədəfləri vurub sıradan çıxardır. Ona görə də hələlik döyüşün ilk mərhələsidir. Bu kəşfiyyat döyüşləridir. Hələlik o ən böyük qüvvələr hücuma qoşulmayıb. Amma buna baxmayaraq, ilkin nəticələr var Ukraynanın xeyrinə. Baxmayaraq ki, cəmi bir neçə bir qada hücuma keçib, əsas qüvvələr bu prosesə qoşulmayıb. Amma artıq Ukraynanın müəyyən qələbələri var. Bir neçə yaşayış məntəqəsini artıq azad eləyiblər. Və ən əsası, demək olar ki, bu Rusiyanın müdafiə xəttini əhəmiyyətli bir hissədə, bir yerdə yox, bir neçə mühüm coğrafiyada müdafiə xəttini, birinci müdafiə xəttini yarıblar. Bu da çox önəmlidir. Deməli, Rusiya indi orada 3 qat müdafiə xətti formalaşdırıb. Amma təbii ki, birinci müdafiə xəttinin yarılmağı bütün mənalarda önəmlidir. Birincisi, həmin o 3 gücləndirilmiş müdafiə xəttindən artıq biri getdi. İkincisi, ona görə ki, bu psixoloji olaraq
Rusiya hərbçilərinə böyük təsir göstərir ki, baxın, Ukrayna hələ çox az bir qüvvə ilə gəlir və gələn kimi qısa müddətdə birinci müdafiə xəttini keçdi. Deməli, bu birinci müdafiə xəttinin bir çox yerdə yarılmağı Ukraynanın çox ciddi hələlik taktiki uğurudur. Amma bunu da deyək ki, Rusiya ordusu da bu savaşa ciddi şəkildə hazırlaşır. Və məsələn, 1 il, 6 ay bundan qabaqçı Rusiya ordusu deyil hal-hazırda. Baxmayaraq ki, peşəkarlıq səviyyəsi aşağı düşüb, səfərbərliklə toplaşan adamlar o peşəkar hərbçilər qədər hazırlıq deyirlər. Amma Rusiya ordusunda da vintləri sıxıblar, özlərini toparlayıblar, bu döyüşün əhəmiyyətini hamıya izah ediblər, ən elitar hərbi hissələri səfərbər ediblər və məsələn, ötən ilin payızında, yayında payızında Xarkovdakı o uğurlu əks-hücum vardı Ukraynanın. Bir-birinin ardınca yaşayış məntəqələrini az itki verərək azad edirdilər. Hətta yüzlərlə Rusiya zirehli texnikasını sağlam vəziyyətdə, işlək vəziyyətdə ələ keçirirdilər. Elə asan qələbə daha yoxdur. Bunu da demək lazımdır. Əksinə, indi Rusiya ordusu da çox ağır itkilər verdirir Ukraynaya və siz də yer gəlmişkən bu barədə məlumatları eşidirsiniz. Bəli, həqiqətən də elə savaşın ilk günlərindən Ukraynaya verilmiş o məşhur Leopard tanklarından da vurulanlar var. Amerikan Bradley zirehli maşınlarından vurulanlar da var. Başqa qərb texnikası da vurulur. Bu var. Ukrayna ordusu da ciddi itkilər verir. Bu doğrudur. Və ümumiyyətlə bilmək lazımdır ki, bugünkü müasir savaşda vurula bilməyən, toxunulmaz hərbi silah texnika yoxdur. Təsəvvür edin orada məsələn nəhəng 152 mm-lik artilleriyanın mərmisinin düşdüyü texnika nə olacaq? Onun hansı brondan düzəldir, düzəlsin. İstər-istəməz, məsələn, elə məqamlar var ki, qərb texnikası da onun qarşısına duruş gətirə bilmir. Amma o texnika elə ona görə verilib ki, onların bir hissəsi təbii ki, vurulacaq, sıradan çıxarılacaq. Ona görə, baxın, biz əvvəl nə danışırdıq? Hələ birinci mərhələdə verilmiş qərb texnikası, hələ döyüşə girməmiş ikinci eşalon üçün texnika hazırlanır. Baxın, deməli, yayın axırına, payızın əvvəllərinə növbəti dəstə Abramslar gəlir, növbəti dəstə Leopardlar gəlir və başqa texnikanın hazırlığı gedir, hətta F-16-ların hazırlığı gedir. Yəni, bu işin arxasında duran qüvvələr onu başa düşürlər ki, burada 200-300 tax ki, məsələn, Alman tankı ilə bir neçə yüz Amerikan zirehli maşını ilə alab, hətta bir neçə min zirehli maşınla bu iş bitən deyil. Rusiya da bütün resursunu bu işə səfərbər edib. Ona görə də, deməli, hər kəs bu prosesi izləyənlər bilməlidirlər ki, bu savaş çox ciddi olacaq, asan qələbə olmayacaq, ağır itkilər olacaq, çox təəssüf ki, çünki hər iki tərəfdən ölən insanlar gənc adamlardır. Kaş ki, belə olmayaydı. Kaş ki, Rusiyanın bu imperiya ambisiyaları, bu qohum xalqları üz-üzə qoymayaydı. Amma nəticə etibarilə bu savaş mənim düşüncəmə görə Ukraynaya ciddi uğur gətirəcək. Çünki bu savaş təkcə Rusiya-Ukrayna müharibəsi deyil. Burada deməli həm də nələrin savaşı gedir. Baxın, burada ilk növbədə Qərbin, NATO-nun silah sistemləri ilə keçmiş SSR-dən qalmaq, bugünkü Rusiyanın silah sistemlərinin yarışı gedir. Baxın, tanklardırsa tanklar, aviasiyadırsa aviasiya, tank əleyhinə, zirehli maşınlar əleyhinə silahlardırsa onların, atıcı silahlardırsa onların, artilleriyadırsa onların, yaylım atəşi sistemlərdirsə onların, bunların hamısının yarışması gedir. Və biz neçə illərin təcrübəsindən, o cümlədən Ukrayna savaşından da bilirik ki, demək olar ki, bütün parametrlər üzrə, o daşınan tank əleyhinə silahlardan, javelinlərdən başlayaraq, tanklara, F-16-lara qədər hər yerdə Amerikan, Alman, NATO silahları üstündür. Biz bunu indiyə qədər görmüşük, eləmi? Deməli, birinci bu səbəbdən Ukraynanın daha optimist olmağa əsası var. Çünki o, qərb silahları ilə girir savaşa, ən azı əhəmiyyətli bir hissəsi. Rusiya isə köhnə Sovetdən qalma silahlarla. Bu, həm də bu iki sistemin qarşı durmasıdır. İkincisi, bu savaş həm də iki fərqli idarə etmə sisteminin savaşıdır. Baxın, deməli, bir tərəfdə tək adam hakimiyyətinin, bütün təşəbbüslərin, bütün məsuliyyətin, bütün komanda vermək imkanlarının bir əldə cəmləşdiyi Rusiya, qarşı tərəfdə durub kollegial idarə olunan, hətta
səhra komandirlərinin belə müstəqil qərar vermək imkanları olan, birbaşa xalq təşəbbüsünə əsaslanan, komandirlərin situasiyaya görə qərar verə biləcəyi, daha çox azadlıqların olduğu demokratik idarə etmə. Yəni iki idarə etmə sisteminin də burada üz-üzə gəlməsindən söhbət gedir. Təbii ki, təlim sistemlərinin də üz-üzə gəlməsindən söhbət gedir burada. Bizim əksəriyyətimiz Sovet ordusunda yaşlı nəsil, orta yaşlı nəsil xidmət eləmişik və biz bilirik ki, orada heç də o kitab üzərində, nizamnamələr üzərində olan təlimlər olmayıb, heç zaman olmayıb. Hətta Sovet İttifaqı vaxtı olmayıb. İndi isə ümumiyyətlə Rusiya ordusunda acınacaqlı bir vəziyyətdir. Amma NATO standartlarında əskər, hərbçi o nizamnamədə müəyyənləşmiş bütün tələblərə cavab verməlidir. Orada kağız üzərində təlimlər yoxdur. Orada təlimlər gerçək təlimlərdir. Və ona görə də deməli həm iki təlim sistemi, iki idarə etmə sistemi burada toqquşur. İki idarə etmə sistemi burada toqquşur. Və nəhayət burada iki fərqli motivasiya toqquşur. Deməli Ukrayna hərbçiləri üçün bu bir vətən savaşıdır, istiqlal savaşıdır. Onların torpaqları işğal olunub. Onlar heç yerə hücum eləmirdilər. Onların çoxsunun başqa planları vardı. Onlar hazırlaşırdılar bir Avropa dövləti olacaqlar. Onlar öz kiçik bizneslərini qurmaq istəyirdilər. Onların böyük əksəriyyəti gələcəklə bağlı tamamilə başqa planlara malikdilər. Onlar savaşmaq haqqında düşünmürdülər. Amma onlar bir gün hücuma məruz qaldılar. Torpaqları işğal olundu. Və onlar can edildən Zelenski üçün yox, hərbi komandirlər üçün yox, komissarlar onları tutub gətirdiyi üçün yox, torpaqlarını müdafiə etmək üçün silaha sarıldılar. Bu tamam başqa motivasiyadır. O biri tərəfdə isə Rusiya ordusunda hər kəs başa düşür ki, Ukrayna müstəqil dövlətdir. Nəyə görə biz onu işğal eləməliyik? Deməli, ya həddindən artıq geri fikirli bir adam olmalısan ki, özünü, ölkəni tək adam ki idarə edir, onun bütün əmirlərini, hamısını, belə deyək də, o dövlət maraqlarının fövqündə olan bir məsələ kimi qəbul edəsən ki, yox, Putin deyirsə, mütləq vuruşmaq lazımdır, gedib ölmək lazımdır. Ya bu dərəcədə, belə deyək də, robot olmaq lazımdır, əmrə müntəzir olmaq lazımdır. Bu da bir yaxşı göstərici deyil və belə adamın da böyük bir döyüş bacarığı ola bilməz. Yaxud da əksəriyyət başa düşür. Əksəriyyət başa düşür ki, biz bu savaşa girməyə bilərdik. Biz bu savaşda hətta udussaq da heç nə itirmirik. Ukrayna gəlib, deməli, Rusiya ərazilərini tutmaq, Moskvaya gəlib bayraq sancmaq planında deyil ki, Ukraynanın müttəfiqləri də heç ona razılıq vermək fikrində deyirlər. Bugün əlbəttə vururlar Rusiya ərazilərini. Belqoradda ağır savaşlar gedir, Kurskda başqa deməli bölgələrə atırlar, Moskvaya da atırlar, amma bu özünü müdafiə üçündür. O logistikanın qarşısını almaq üçündür. Ölkənin içində panika yaratmaqdan ötürdü. Amma o sərhəddə çıxılsa, bununla savaş başa çata bilər. Və savaş başa çatanda Rusiya ərazi itirmir. Bunu Rus hərbçisi başa düşür, bilirsiniz. Təkcə o səfərbər olunan adam yox. Zorla, belə deyək, hərbi komissarlıqların topladığı adamlar yox. Hərbçilər, o peşəkar hərbçilər də başa düşürlər ki, onların məğlubiyyəti Ukraynanın məğlubiyyətinə bənzəməz. Ukrayna məğlub olanda vətəni itirir. Rusiya məğlub olanda işğal etmək istədiyi özgə torpaqlarını itirir. Yəni, motivasiya da fərqlidir. Ona görə də, deməli, bu savaşda həm iki fərqli idarə etmə sistemi, iki fərqli silah sistemi, iki fərqli hərbi təlim sistemi, iki fərqli motivasiya sistemi üz-üzə gəlir və indiyə qədərki təcrübə göstərir ki, bu məsələdə də yenə həmin o azadlıq qalib gələcək. Azad insanlar. Azad insanlar savaşda da daha fəlakar olurlar. Onların savaşı da dərk olunmuş savaşdır. Onların idarə etməsi də insan azadlığına söykənən idarə etmədir. Ona görə də hesab edirəm ki, bu başlanmış əks-hücum bundan sonra bir neçə həftə ərzində ardıcıl olaraq müsbət xəbərlər gətirəcək və nəhayət bu Rusiyanın imperiya ambisiyaları haradasa cilovlanmalı idi. Nəhayət onu əgər Ukrayna və onun müttəfiqləri cilovlaya biləcəksə, bu Azərbaycan və bütün post-sovet xalqları üçün də yaxşı xəbər olacaq. Çünki bir daha təkrarlayaq ki, Rusiya Ukraynaya qarşı savaşında uğur qazanmış olsaydı, müvəffəq olmuş olsaydı, özlərinin arzuladıqları kimi Ukraynadan ikinci Belarus düzəldə bilmiş olsaydılar, mütləq SSRİ 2 layihəsinə Azərbaycanı da digər keçmiş post-sovet ölkələrini də qatardılar. Ona görə
növbəti dəfə təkrarlayaq ki, bugün Ukrayna-Rusiya cəbhəsində Ukraynalılar həm də bütün postsovet xalqlarının istiqlaliyyəti üçün savaşırlar və tamamilə təbidir Azərbaycan xalqının həmin savaşda Ukraynaya simpatiya ilə yanaşması.